Hoş gördük sizler izleyiciler. 24 dakikalık programımızda sizinleyik. 9 fevral seçkilərindən sonraki durumu biz dəfələrlə programımızda dəyərləndirmişik. Şübhəsiz artıq mart ayının 10-unda yeni parlamentin tərkibi, yeni parlamentin rəisi heyəti formalaşdı. Azərbaycan yəni qanunvericilik hakimiyyəti indi nə dərəcədə legitimdir? Bununla bağlı da söhbət edəcəyik. Artıq yeni tərkibdə formalaşıb fəaliyyət göstərir. Azərbaycanda demokratik dəyişiklik üçün müəyyən addım atıldı mı? Bax, bütün bu suallara cavab verməkdən ötürü bugünkü verilişimizə demokratik dəyişik platformasının rəhbəri Əli Mustafayevi dəvət etmişik. Əli bəy, xoş gördük sizi. Təşəkkür. Təbii ki, suallardan biri Azərbaycanda demokratik dəyişimin hansı metodlarla, hansı yollarla olacağı artıq mart ayının ortalarına doğru getdikcə bir tərəfdən neftin qiymətinin qalxması, Azərbaycan manatının problem yaşaması, digər tərəfdən koronavirus təhlükəsi açıq-aşkar nəinki Azərbaycan üçün, bəşəriyyət üçün ciddi problemlər siqnalını səsləndirməkdədir. Amma gəlin elə ilk öncə demokratik dəyişimdən başlayaq. Azərbaycan demokratik dəyişim platforması sizin təşkilatdır, sizin qurumdur. Nə istəyirsiniz, nə etmək istəyirsiniz yəni Azərbaycanda konkret olaraq? Təşəkkür edirəm, Rüfət bəy. Mən də sizi və tamaşaçılarımızı salamlayıram. Buyurun. Əlbəttə, təqdimat demokratik dəyişim platforması təşkilat olaraq, bir qurum olaraq hardasa bir ildən artıq fəaliyyət göstərir, mövcuddur və bizim məqsədimiz Azərbaycanda demokratiyanın yaranmasına kömək etməkdir, demokratik dəyərlərin Azərbaycan cəmiyyətinə nüfuz etməsinə dəstək olmaqdır. Burada məsələ bir qədər ciddidir. Ümumiyyətlə, belə deyək, demokratiya münasibətdə fərqli yanaşmalar var. Deyək ki, dünyanın qərbinin uzun illər böyük demokratiya təcrübəsi olan Amerikanın, Avropanın yanaşması, qiymətləndirməsi bir aşamadadır, bir mərhələdədir. Postsovet, o cümlədən Azərbaycan məkanında da bu təbii ki, başqa bir mərhələdədir. Öncə bir-iki anlayışlara aydınlıq gətirək. Məsələn, deyək ki, siyasət. Siyasət nə olan şeydir? Deyək ki, buna qərbin, yəni həmin artıq demokratik dəyərlərə yələnən qərbin münasibəti necədir və biz necə başa düşürük, yaxud da bizim cəmiyyətin, bizim siyasi elitanın anlayışları necədir? Məsələn, qərb hesab edir ki, siyasət sənin, onun yəni istədiyini sənə inandırmaqla əməl etdirməkdir. Bizdə isə siyasət dedikdə o başa düşürük ki, sənin istədiklərə cəmiyyəti məcbur etməkdir. Və bu iki prinsipal bir yanaşmadır. Təsəvvür edin ki, məsələn, Amerika şərt olaraq götürək böyük dövlətlər, deyək ki, Amerikanın və yaxud Avropanın siyasətçiləri istədiklərini sənə zorla məcbur etmir, sırmır, o inandırır səni. Səni inandırmaqla istədiklərinə əməl etdirir. Əli bəy, bu demokratik ənənələrdən gələn bir artıq prinsipə çevrilib. Elə deyilmi? Yəni, illərlə millətləşməni keçdilər, belə deyək, parlamentin tarixi, bizim parlamentin tarixi 1918-dən başlayırsa, İngiltərədə 1013-cü əsrin ortaları 1958-ci səhv etmirəm. Bunun bir köklərini ona mı dayanır? Yəni, bir yaşam tərzidir. Bəli, bəli. Deməli, Rüfət bəy, əslində burada nədir məsələ? Əlbəttə, burada ənənələr də rol oynayır, amma həm də bir cəmiyyətin o intellektual səviyyəsi var, siyasi mədəniyyət var. Yəni, bu insanlar başa düşürlər ki, insanları məcbur etmək, onları zorla nəyəsə vadar etmək doğru deyil. Bu, xüsusilə də bu cəmiyyətlər azad cəmiyyətlərdir. İnsanlar burada öz iradələrini müstəqil, hür ifadə edirlər. Və əslində bu dövlətlər artıq, belə deyək də, xalqa təslim olmuş dövlətlərdir. Bu xalqlarla dövlət birləşibdir. Ona görə də burada insanlara, cəmiyyətə bir ideyanı təqdim edəndə təbii ki, onun inandırmaqla o ideyanı yürütmək praktikası artıq oturuşub. Bu bir mədəniyyət olaraq oturuşub, bir əqli nəticə olaraq oturuşubdur. Amma sən təsəvvür et ki, cəmiyyətə inandırmadan məcbur edirsən ki, mənim istədiklərimi et. Onda təbii ki, cəmiyyətə barış olmur. O halda xalqla, millətlə dövlət birləşmir, bütövləşmir. Eyni hədəfə yürümür və adətən belə dövlətlər zəif dövlətlər olur. Ona görə də və şərti olaraq, deyək ki, hüquq nəzəriyyəsinə istinad eləsək, məsələn, deyək ki, siyasi rejimlər var. Bilirik ki, siyasi rejim deyilir, nə edilir, başa düşülür? Siyasi hakimiyyətin həyata keçirilməsinin metod və üsullarının, onu reallaşdırma vasitələrinin seçilməsidir. Bu baxımdan da siyasi rejim deyək ki, iki yerə bölünür. Demokratik rejimlər və qeyri-demokratik rejimlər. Demək, demokratik rejimlər nəyi ehtiva edir, nəyi nəzərdə tutur? Demokratik rejimlərdə deməli, hakimiyyəti xalq formalaşdırır. Demokratik rejimlərdə hüquq dövlətdən üstün olur.
Yəni demokratik rejimlərdə xalqın istəyi ilə yanaşı qanunun aliliyi də qorunur. Qanunun aliliyi ilk növbədə dövlətin özü tərəfindən qorunur. Dövlət orqanları tərəfindən qorunur. Əlbəttə antidemokratik rejimlərdə təbii ki belə deyil. Orada dövlət hüquqdan üstündür, orada xalqın iradəsi nəzərə alınmır və belə deyək, orada dövlət ictimai maraqları nəzarətdə saxlayır. Hətta bunun bir qədər yumşaq formasıdır. Daha nə ki, antidemokratik rejimlər özləri də avtoritar və totalitar rejimlərə bölünür. Məsələn, totalitar rejimlərdə hətta dövlət həm ictimai, həm də şəxsi həyatına belə insanların nüfuz edir. Sovetlər Birliyi kimi, İran İslam Respublikası kimi, totalitar. Bəli, tamamilə doğru. Eyni zamanda bugünkü Çin kimi. Təsəvvür edin ki, bugün Çində yeri gəlmişəm, mən bir xahişə çıxım. Çində yaşayan Uyğurların, onların müxtəlif, mən baxdım bir neçə mənbələrdə, rəsmi olaraq 10 milyondan artıq göstərilər, amma qeyri-rəsmi 20 milyondan artıq böyük bir xalqın, böyük bir toplumun, Doğu Türkistanda yaşayan Uyğur türklərinin, bəli, bu günləri hətta ailəsinə belə müdaxilə edilir, onların inanclarına belə qadağa qoyulur. Yəni bu totalitar rejimin bütün o yaramazlıqları, bütün o eybəcərlikləri ilə deyək ki, bugün o xalq, böyük bir xalq orada bir məşəqqəti yaşayır. Bəli. Ki, Əli bəy, təbii ki, bizim izləyicilər üçün bugün Çində yaşayan Uyğurların da problemləri önəmlidir, Güney Azərbaycandakı problemlərimiz də önəmlidir, Borçalı da, Göyçə, Zəngəzur dərdimiz də var təbii ki. Amma biz, yenə deyirəm, 9 fevral yarası hələ sağalmamış bir toplumuq, bu reallıqdır. Və bir neçə gün öncə 10 mart tarixində Azərbaycan parlamenti toplandı yeni tərkibdə 121 deputat, 4 deməli dairə yenidən formalaşacaq, yəni seçkilər keçiriləcək. Və mən istəyirdim orada ölkə prezidentinin çıxışına və bu çıxışında bayaq sizin dediyinizlə uzlaşan bir dialoqla bağlı müəyyən işarələr var idi. Siz necə düşünürsünüz? 9 fevraldakı bu seçki rüsvayçılığından sonra dialoq qapıları yenə də mi açıqdır? Bilirsiniz, dialoq cəmiyyətin yeganə çıxış yolu. O dövlətdə ki, dialoq var, yəni siyasi qüvvələr arasında bir anlaşma var, bir danışma var, o dövlətlər, yenə deyirəm, daha çox müstəqil ola bilirlər. Belə deyək də, iqtidar və müxalifət şərti olaraq kimdir iqtidar? Hakimiyyətdə olan siyasi qüvvədir. Bəli. Müxalifət isə hakimiyyətə gələ bilməyən seçkilərdə uduzan qüvvədir. Amma bunlar kimdir? Siyasi qüvvələrdir. Və bu siyasi qüvvələr kimindir? Xalqın formalaşdırdığı. Yəni, xalqın siyasətlə məşğul olan hissəsi, kəsimi, siyasi fəal hissəsi təşkilatlanır, siyasi partiyalarda birləşir. Bunlar iqtidar partiyalarında da ola bilər, müxalifət partiyalarında ola bilər. Yəni, müxalifət belə deyək də, konkret götürsək, xalqın siyasi cəhətdən təşkilatlanmış hissəsidir. Bu, əlbəttə, bu millətin bir hissəsidir. Dövlətin qayğı göstərməli, belə deyək, özününki hesab etməli olduğu bir hissədir. Əgər bugün iqtidar müxalifət anlaşması yoxdursa, o halda aydın məsələdir ki, orada ixtilaf var, bir barış yoxdur. Cəmiyyətdə deməli bu, çünki müxalifət də cəmiyyətin bir hissəsidir axı. Müxalifət başqa yerdən gəlməyib, başqa planetdən gəlməyib ki. Eyni zamanda iqtidar özü də cəmiyyətin bir hissəsidir. Yəni cəmiyyətin bəlli bir kəsimi müxalif siyasi partiyalarda cəmləşib, bəlli bir hissəsi də iqtidar siyasi qüvvələrində, düşərgəsində təmərküzləşib. Yəni bu qüvvələr anlaşanda, dediyim kimi, digər dövlətlərin o dövlətlərə müdaxilə imkanı məhdud olur. O dövlətlər daha çox barış içərisində olur, güclü olur. Yox, siyasi qüvvələr arasında bir anlaşma yoxdursa, o halda əlbəttə ona təsir etmək, digər dövlətlərin təzyiq imkanları, xüsusilə də Azərbaycanı götürsək, bugün Rusiyanın, İranın, digər dövlətlərin, o cümlədən qərb dövlətlərinin belə Azərbaycana təzyiq imkanları var. Hətta Gürcüstanın və Ermənistan belə zaman-zaman müəyyən təzyiqlər edirlər. Bu da cəmiyyətdəki o siyasi münasibətlərin doğru müstəvidə olmaması ilə bağlıdır. Mən elə ona görə demokratiya ilə bağlı məsələyə başladım. Yenə şərti olaraq bir örnək deyim. Hesab edək ki, məsələn, Rusiya idarə etməsi, o bizə də aiddir. Yəni, post-sovet məkanında bir neçə privatka respublikalardır, Gürcüstandır, hətta bu mənfur qonşular ermənilərdir belə. Onlar artıq yavaş-yavaş demokratik istiqamətə keçirlər. Amma hələ xeyli isə bu cümlədən də Rusiyanın belə də rəhbərliyi himayəsi altında olan, kurasiyası altında olan respublikalarda isə köhnə qayda, köhnə siyasi münasibətlər davam edir. Mən şərt olaraq indi Rusiya və Amerika idarəçiliyinə bir misal deyim. Hesab edin ki, Amerikada idarə etmə nəyə oxşuyur? Yaxud Amerika dövlət sistemi nəyə oxşuyur? Bu, bir təsəvvür edin ki, bir avtomobil oxşuyur. Orada istənilən bir adam seçilən, yəni təbii ki, cəmiyyətin razılığını alan cəmiyyətdir. Keçir rahat bir komfort maşını avtomobili sürür və rahat onu idarə edir. Əlbəttə, o maşında artıq hər şey qurulubdur. Amma Rusiya idarə etməsi isə təsəvvür edin ki, bir ata qoşulmuş arabi oxşuyur.
Məsələn, mən bu yaxınlarda rast gəldim, Putinin bir fikri vardı ki, deyir ki, mən deyəsən, getsəm Rusiya dağlar falan. Bəli. Deməli, Rusiyada dövlət, əslində normal dövlət olur ki, onun başında kimin olmasından asılı olmayaraq, o dövlət yaşasın, yaşamlı sistem, olsun. Sistemli. Bəli, sistem oturuşmalıdır, normal münasibətlər qurulmalıdır, idarə etmə özü təkmilləşməlidir. Və təsəvvür edin ki, elə yenə bir misal deyim, məsələn, Rusiyanın ərazisi Amerikanın ərazisindən bir-iki dəfədən çoxdur. Doğru. Kifayət qədər də böyük əhalisi var. Və yaxud da Çinin deyək əhalisi Amerikanın əhalisindən haradasa bəlkə bir 5-6 dəfə çoxdur. Amma Amerika bunların ikisindən də güclüdür. Yox, nədən? Yox, təxminən 20 dəfə. Mən az deyirəm, şərt olaraq deyirəm. Doğru, doğru. Ha, yəni təsəvvür edin, necə olur ki, bəs onda ərazisi Rusiyanın ərazisindən az, əhalisi Çinin əhalisindən az olan Amerika bu qədər inkişaf edib güclüdür. Çox sadə bir səbəb görə orada demokratiya mövcuddur. Və təsəvvür edin, 18-ci əsrdə Avropanın bir çox mütərəqqi insanları, Montesquieu-dur, John Locke-dur, bunlar, məsələn, hakimiyyət bölgüsü prinsipini ilk dəfə bunlar gətirdilər. Amma bunu ilk tətbiq edən Amerika Birləşmiş Ştatları oldu. 1787-ci ildə konstitusiyasını qəbul etdi, yəni ilk demokratik respublikanı yaratdı, ilk konstitusiyanı qəbul etdi və hakimiyyət bölgüsü prinsipini qoydu. Bugün orada prezident hakimiyyəti, konstitusiya cəmi 7 maddədən ibarətdir, onun 3-ü hakimiyyətin qollarına həsr edilib. Parlament, deməli, qanunverici hakimiyyət, icra hakimiyyət və məhkəmə hakimiyyəti. Bunların hər biri müstəqildir. Və bu müstəqil olan hakimiyyətlər bir-birinə nəzarət edir. Ona görə də bu dövlətdə daim inkişaf var, daim tərəqqi var, korrupsiya yoxdur, monopoliya yoxdur, mühafizəkarlıq yoxdur, daim orada bir dinamizm var. Bir şeydən önəmli örnəklərdir, Əli bəy. Amma bu günləri mən nəyə görə prezidentin, yəni ölkə prezidentinin 10 mart parlamentin ilk iclasındakı çıxışına işarə etdim. Bir tərəfdən diyaloga çağırılır, bir tərəfdən siyasi partiyalarla görüşlər keçirilir. Eyni zamanda parlamentin rəhbər orqanlarında parlamentdə təmsil olunan partiyaların deməli təmsilçiləri rəhbər orqanlarda belə təmsil olunur. Digər tərəfdən də 9 fevral kimi, yəni bir rüsvayçı bir seçki panoraması var. Gerçəkdən hamımız üzrən çox narahat edən. Bunlar sizcə paradoksal deyilmi? Yəni, mənim üçün çox önəmlidir. Amerikan təcrübəsi, Avropanın özü də qoca qitədir, amma hansı dönəmlərdən keçib bilirik? Yəni, Avropa demokratiyasını da şübhəsiz Almaniyanı misal göstərmək olar Skandinav ölkələrində sosial dövlətlərdir. Amma bugün bu Azərbaycanda bu problemlər, yəni 9 fevraldan bugünə qədər baş verən proseslər fonunda Azərbaycanın gələcəyi necə görürük? Mən istəyərdim ki, qısa bir cavabdan sonra biz neftin qiymətinin qalxması və manatla bağlı ölkədəki azyotaja da aytdı. Mən əslində fərqi nəyim ki, mən əslində daha çox biraz fundan belə deyək. Bunun nəzər əsaslarına bu problemi toxunmaq istəyirəm. 9 fevrala qədər, məsələn, Azərbaycan demokratik dəyişim platforması olaraq biz bir bəyanatla çıxış etmişdik və bütün siyasi qüvvələri çağırmışdıq ki, gəlin parlament seçkilərinə hazırlaşaq. Bunun üçün nə vacibdir? Biz hesab edirdik ki, birinci demokratik seçki mühitinin yaranması və ikinci isə bütün siyasi qüvvələri razı salacaq, məmnun edəcək seçki qanunvericinin qəbul edilməsi. Bu iki istiqamətdə əməkdaşlıqla, birgə çalışmayla bir fəaliyyət olsun. Təəssüf ki, bu çağırışa cavab verilmədi. Əlbəttə, burada seçki komissiyalarının və s. yeniləşməsi falan hamısı var idi. Yəni, ideya olaraq biz bunları təklif eləmişdik. Bu baxımdan da əlbəttə, əgər ənənəvi olaraq seçkiləri saxtalaşdıran bir komissiya, yəni də bütün siyasi qüvvələrin azad, bərabər iştirakına təminat verməyən bir seçki mühiti varsa, orada demokratik bir parlament formalaşa bilməz. Yəni, bu 9 fevral seçkisi əslində həmin o gerçəkliyin davamı idi. Yəni, özülündə problem var idi, təbii ki. Ona görə də, məsələn, biz yeri gəlmişkən, məsələn, əslində düşünürük ki, yenə heç nə, yəni bütün hallarda proses davam edir, həyat davam edir. Yəni, biz hesab edirik ki, mütləq bu seçkilərdən sonra da belə bütün siyasi qüvvələr, istər iqtidar, istər müxalifət, digər bütün siyasi qüvvələr yenə bir araya gəlib. Bu ölkədə idarə etmənin doğrudan da təkmilləşməsi istiqamətində. Yəni, aktivistsiz bu məsələdə. Yəni, başqa çarəsi yoxdur. Yəni, biz mütləq idarə etməni yeniləşdirməliyik, mütləq bir seçki qanunvericiyi qəbul etməliyik. Sonra çox mühüm bir məsələni deyim, siyasi partiyalar. Əslində, Azərbaycanda siyasi partiyalar seçkilərdə demək olar ki, iştirak etmir. Siyasi
partiyaların iştirakı o halda legitim olur, normal olur ki, proporsional seçki sistemi olsun. Şübhəsiz. Yani 2000-ci ildən sonra seçki institutları demək olar məhv edilib. Tamamilə doğrudur. Məsələn, deyək ki, Alman konstitusiyasında yazır ki, siyasi partiyalar cəmiyyəti siyasi cəhətdən təkmilləşdirir, təşkilatlandırır, maarifləndirir. Yəni siyasi cəmiyyətin təşkilatlanmasını həyata keçirir. Azərbaycanda siyasi partiyalar əgər partiya olaraq, qurum olaraq seçkilərdə iştirak etmirsə, o cəmiyyətin siyasi maariflənməsini necə həyata keçirə bilər? Bunun üçün mən hesab edirəm ki, indiki parlament əlbəttə legitimlik özü məsələsinə qalaq, məsələn, parlamentin qanunli və legitimlik məsələsi hər zaman gündəmdədir. Legitimlik özü bilirsiniz nədir? Bu sosial psixoloji bir haldır. Yəni cəmiyyət o qurumu qəbul edirsə, cəmiyyət o qurumun yaranmasında iştirak edirsə, yox, eləm də bunun belə deyək, elmi yanaşma budur. Elm onu bu cür izah edir ki, cəmiyyət onu qəbul edirsə, seçibsə, bəyənirsə, o legitimdir. Seçməyibsə legitim deyil. Əlbəttə bu parlamenti cəmiyyət əgər orada indi mən əksər xüsusilə son parlament seçkilərinin bir önəmli ondadır ki, burada internet əslində bütün o məsələləri şəffaf etməyə təmin etdi. Bəli, texnologiyaların bu prosesdə baş verən bütün qanunsuzluqları, yəni gizlətmək mümkün olmadı və cəmiyyətin əlbəttə bir etimadı yoxdur. Və bu etimadı təmin etmək üçün əlbəttə yenidən normal seçki qanunvericinin qəbul edilməsi və azad, ədalətli, demokratik seçkilərin keçirilməsi şərtdir. Mütləq parlamentdə siyasi partiyaların iştirakına, normal iştirakına şərait yaradan proporsional seçki sisteminin yenidən bərpa olunması şərtdir və əlbəttə cəmiyyətin barışı önəmlidir. Çünki bizim xüsusilə də bir vacib məsələmiz var, Qarabağ problemimiz var. Biz bu Qarabağ problemini o halda həll edə biləcəyik ki, yenidirəm, dövlət və millət bir olacaqdır. Aydın. Əli bəy, bu qədər problemin içərisində, yəni siyasi problemlərin içərisində seçki fiyaskosu yaşayan millət, belə deyək, yəni seçici seçkiyə getmir. Azərbaycan reallığında 10-15% seçici fəallığı var. Yəni elektoratın bu qədər fəallığı var. Bir də belə bir parlament seçkiləri keçirildi. Narazılar yenə də narazılıqlarını davam etdirirlər. Bir də tək məhsullu Azərbaycan, mən bunu cəsarətlə deyirəm ki, tək məhsulludur. Ölkənin büdcəsinin əsas hissəsi məhz neftlə formalaşdığına görə bizim taleyimiz, bu millətin taleyi OPEC-in verdiyi qərardan, yəni neft ölkələrinin, xüsusilə Rusiyanın, Səudiyyə Ərəbistanının verdiyi qərardan, təbii ki, burada Amerikanın rolunu istisna etmirəm, Amerika Birləşmiş Ştatlarının. Birdən neftin də qiyməti kəskin şəkildə azaldı və artıq Azərbaycanda bugünlər bir manat ajiotajı, bir dollara ajiotajı yaranıb. Bizim əməkdaşlarımız bununla bağlı kiçik bir sorğu keçiriblər. Gəlin o sorğunu izləyək, ondan sonra söhbətimiz davam etdirək. Neftin qiymətinin düşməsi və maddələr etilməsi sizi qorxudur mu? Heç qorxudur. Neçin qorxudur? Ona görə ki, bizim arxamızda indi Türkiyə var, əvvəllər qorxardıq. Bizim ölkələrimiz, siz qazanırsınız, biz itirsək də siz qazanırsınız orada. Balans yaranır, əmələ gəlir. Heç bir qorxusu yoxdur. Bu, indi belədir, 3 aydan sonra, 5 aydan sonra tamam, başqa bir olacaq. Qorxusu yoxdur, biz bu şeyləri görmüşük. Buna görə də düşünürəm ki, onun əvvəl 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 Biliyorum valla. Ben siyasetle maraqlanan da Yani bu biraz da ülke içinde bir şey. Mesela manat düşüyor, maaşlar az olacak. O kadar dertler var ki, ne bileyim, o yanda iş ne diyeyim. Ama bu da bir ülke çapında bir dert. Yani bu daha önemli. Yani düşmesi yakışıdır. Ne diyeyim, benim demeyimle olsaydı böyle bağırardım. Ancak ki benim demeyimle değil. Ona göre lagaydı. Ne olacaksa olacak. Neftin kıymetinin düşmesi ve manatın değer edilmesi sizi korktur mu? Korktum. Neden? İlham Aliyev benim arkamdadır. Diyorsunuz. Çünkü o bizim hakkımızda fikirleşir. Korkacaksa. Neftin kıymetinin düşmesi ve manatın değer edilmesi sizi korktur mu? Devam edirik əziz izləyicilər. Sorğunu izlədik hörmətli verilişimizin eksperti Əli Mustafayevlə. Əli bəy, bu neftin yaratdığı fobiya ölkədə bəlkə siyasi problemlərdən də qaynaqlana bilər. Bəlkə də ölkədə o bayaq dediyiniz o legitimlik məsələsinin olmaması insanlarda həm qanunverici, həm icra edici, həm məhkəmə hakimiyyətinə
o ehtimadın olmasından da belki irəli gəlir. Siz necə dəyərləndirirsiniz? Bilirsiniz, ehtimad məsələsi o halda yaranır ki, dövlət vətəndaşı aldatmır. Dövlət qanuna əməl edir. Əgər vətəndaş ən yüksək səviyyədə verilən siyasi vədlərin fiyaskosunu görürsə, gerçəkləşmədiyini görürsə, əlbəttə bu halda dövlətə ehtimadını itirir və indiki bu yaşanan bu belə deyək narahatçılıq, əndişə, ajitasiya falan da bununla bağlıdır ki, artıq insanlar bir təminat, bir garantiya defisitini yaşayırlar. Mən yenə həmin məsələyə qayıdıram ki, siyasi rejimlər məsələsinə qayıdıram. Demokratik siyasi rejim nəyi təmin edir? Məsələn, iqtisadiyyatın liberallaşmasını təmin edir. İqtisadiyyatın liberallaşması nədir? Yəni, hər bir vətəndaşın belə iqtisadi təşəbbüslərinə şərait yaradılır. O dövlətlər zəngindir. Amerika niyə zəngindir? Orada bütün insanların nəyinəsə məşğul olmaq imkanı var. Heç bir məhdudiyyət yoxdur. Hər hansı bir vətəndaş, hətta bəzən zarafatla deyirlər ki, burada biraz qabiliyyəti olmayan insanlar gedib dövlətə işləyir. Qabiliyyətli insanlar öz biznesini qurur. Bəzən, Əli bəy, bayaqları biz izlədik sorğuda da. Siz necə düşünürsünüz? Bu proses Azərbaycanı hara apara bilər? Bax, siyasi böhran, mən buna siyasi böhran deyirəm. Nəyə görə? Ölkədə seçki keçirilib, adı seçki olub. Həmin dönəmdən bu ana qədər o namizədlərin mübarizəsi davam edir. Digər tərəfdən də biz bayaqları qeyd edirlərcə, ən böyük problemimiz Qarabağla bağlı da heç bir addım atılmadı son 2 il ərzində. Və Azərbaycanda bir də 2015-dən sonra yeni devalvasiya təhlükəsi, neftin qiymətinin qalxması nə gözlənilir? Təxminən 2-3 dəqiqə verilişimizin sonuna vaxtımız qaldı. İstəyərdim bunu dəyərləndirək. Yəqin izləyicilər üçün də maraqlı olar. Nəhayətində. Mən düşünürəm ki, indi dövlət yəqin ki, öz rıçaqlarından, imkanlarından istifadə edib bu və ya digər formada o makroiqtisadi düzəni nəzarətdə saxlamağa çalışır və çalışacaqdır. Bunu etməlidir, vəzifəsidir. Çünki əks təqdirdə bu vəziyyət nəzarətdən çıxsa, bu dövlətin özünün də çox ciddi bir təpki ilə, sosial təpki ilə üzləşməsinə gətirib çıxarar. Amma yenə də biz daim o təhlükə belə deyək, yağın təhlükəsi qarşısında olan bir vəziyyətdəyik. Biz sanki həmişə ekstremal situasiyalarından üzüzəyik. Və ona görə streslərlə, və bundan qorunmaq üçün cəmiyyətdə çox ciddi islahatlara ehtiyac var. Bu islahatlar dedikdə Məmmədin Əhmədlə əvəzlənməsi deyil. İslahatlar əslində nədir? Dövlət idarə etməsinin təkmilləşməsidir. İnstitusional islahatlar olmalıdır. Strukturlar, qurumlar yeniləşməlidir və əlbəttə kadrlardan da çox şey asılıdır. Dünyanın, bugünkü dünyanın belə deyək, o müasir elmi texniki tərəqqisinə yələnən kadrların, mütəxəssislərin dövlət hakimiyyətinə, dövlət ərazisinə gəlməsi də bu islahatların bir tərkib hissəsi olmalıdır. Mən yenə hesab edirəm ki, iqtisadiyyatın gerçək olaraq liberallaşmasına ehtiyac var. Vaxt itirmədən cəmiyyətdə iqtisadi azadlıqlara, təşəbbüslərə meydan vermək lazımdır. Məsələn, elementar bir şey deyim, bugün bankalarda təsəvvür edin, 15-25, bəzən 26-30 faizlərlə deyək ki, kredit verilir. 30 faiz kreditlə heç kim iqtisadi təşəbbüslə çıxış edə bilməz. O halda insanlar bir iş qura bilərlər ki, dövlət ona həm deyək ki, maliyyə lazım təminat etsin, həm təşkilatı hüquqi məsələlərdə maneçilik olmasın. Ümumiyyətlə, yəni, bankların formalaşması da bugün gündəmdə olan məsələ. Tamamilə doğrudur. Ümumiyyətlə, bütövlükdə dövlətin sosial siyasəti dəyişməlidir. Xalqa yönəlik, əgər dövlət və yaxud da qurumlar yalnız xalqı istismar etmək, xalqın sonuncu deyək ki, pulunu, vəsaitini əldə eləmək üçün, yəni siyasəti budursa, yönümü budursa, o cəmiyyətdə rifah olmayacaq. Rifah olmayan cəmiyyətdə də daim narazılıq olacaq, gərginlik olacaq. Amma hesab edirəm ki, milli dövlət cəmiyyətin rifahı üçün çalışmalıdır. Ona hər cür şərait yaratmalıdır. İnsanlara müstəqil təşəbbüs hüququ verilməlidir, azadlıqlar verilməlidir ki, insanlar özləri öz işlərini qursunlar, cəmiyyətdə bir bolluq yaransın, rifah yaransın. O halda, yəni bir dənə neftdən asılı olmayan dövləti, cəmiyyəti bir düzəni yaratmaq lazımdır ki, belə ekstremal hallardan da, belə kataklizmlərdən də sortu olunaq. Yəni, yalnız dövlətin gücü ilə, yalnız neft pulları ilə bunu uzun müddət tənzimləmək mümkün deyil. Mən hesab edirəm ki, ciddi islahatlara ehtiyac var. Çox təşəkkürlər, Əli bəy. Nə danışdıq, nə bacardıq bu verilişə sığdıraq? Təbii ki, mövzu çox genişdir və Əli bəyin də mövzuya yanaşma tərzi də kifayət qədər qlobaldır. Mən yəqin ki, növbəti verilişlərimizdə yenə də o mövzunu davam etdirəcəyik. Əziz izləyicilər, bir daha nəzərinizə çatdırıram ki, bugünkü verilişimizdə Əli Mustafayev iştirak edirdi, Azərbaycanda Demokratik Dəyişim Platformasının rəhbəri. Sağ olun, sağ ola qalın. Sağ olun.